Deməli, bu tədbir Azərbaycan Xalq Hərəkatının Milli Ordu gününə həsr etdiyi bir tədbirdir. Ümid sənədir Azərbaycan əskəri adlı tədbirdir. Tədbir bilindiyi kimi Milli Ordumuzun yaranmasının 101 illiyinə həsr olunub. Tədbirdə məqsəd Milli Ordunun Milli Ordumuz barədə diskussiyalarını aparılması, həmçinin Milli Ordunun yaranması günü fonunda Qarabağ məsələsinin bir daha gündəmə gətirilməsi, aktuallaşdırılması. Tədbirdə Qarabağ qazilərinin, siyasi ictimai xadimlərin və AXH idarə heyətinin üzvlərinin çıxışları gözlənilir. Ümid edirəm ki, bu tədbir də belə deyək, ordumuza bir töhfə olar, xalqımıza bir töhfə olar.